أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. شيس قرخ بر. نكاح أزوجنا تقشليك نما يمسكن بزن شهرية مزدا درس يمسكن. نكاح أزوجنا علش هم مز أرجان قايم مز. Bu məsələlər gəpirilməsə, yana şunday davam etə vərəmiz, üzük alındımız, toy edib. Şun üçün gəpirişimiz gərək. O, haqlən, mən şunumə, bu, qaribnin deydi. Birincisi, bu üzük əslinin kilit çıxışlıqı, taqlışlıq nəməsi deydi, fəra'inələr, firavun ınaqalardan çıxarılgən deydi. Bəzilər eytədi, nasranilərdən çıxgənliqi üçün, Və ular, ularının dinidə çıxgən, ularının adətidə çıxgən bolsa, bizgə haram bulməydi. Şunu bil qoyun, nasranilər çıxargən əkən, üzükni bulməs əkən, digən nəsə kip qalmasın kəlləmizgə. Məşinələrniyəm, nasranilər çıxaryəbdi, amerikanski məşinə, yaponski məşinə. Bizə haram deyməyəbbiz. Kiyimlərimiz xıtay çıxarı veriyəbdi, ə? Türk, məsələ, Xitay çıxarıya, bu, məsələ, başqa bir məmləkətlərinə etəyiniz, Türkiyə, Müslüman məmləkət, başqa məmləkətlərinə etəyiniz, bəlsəyiniz, küfür məmləkətlərini, kimlərini ki, ləkin bu yerdə ular dini etiqatda çıxarılgən nərsəyəkən. Ularının məmləkətinin miqyasıda çıxarılgən nərsə məsəkən, bu kənisələrdə, çirkəvlərdə erkək bilən əyalgə üzük taqinlər, Ənə indi sizlər, onlar nikahsı şundayı okular ərəkən də. Bizə razı boldin mi, teqdin mi deyib nikah okusak, onlarının popları üzükünü taxtin, senəm taxtin. Ənə indi sizlər er hatın bob elan qılındinlər. Qaçan ki sizlərini qolunlərdən üzük çüksə, sizlərini nikahinlər bizə nə dinimizdə buzuladı deyəkən etiqatda qılıngən nərsə. Çindinlər mi? Bizər də talaq qoyuş bilən buzuladı musulmanlardır. Şunu üçün bizər onlarının dinidəki nərsəni alışlıqımız caiz eməz. Bu nərsə, demək, üzük məsələsiyəm, demək, yaxşı məsələlərə kirməkdir. Şunu üçün bu, birincidən kafirlərə təxliq qılışlıq. İkincidən, əgər şu etiqatını qılə digən bosa, deyibdir. Əgər üzükünü yeçə digən bosam, buldu, ortamızda məhəbbət kötərlərəkən, deyib, bəzilər köçələrdə, misal üçün, Allah özü saxlasın, Evropadəkilər, Qaribdəkilər üzükünü taqıb çıxıb gedədə, əyalını aldıdan köçəyə çıxanda başqa əyallar bilən buzuqlıq qılmaqçı bolsa, nikahım buzulub qamasın deyib durub, üzükünü çıxarıb, köntəyə səb qoyub, buzuqlıqını qılıb, bu gəndin keyin, üyüqə kirib gələyikən də qaytan üzük taqıb gələdə. Birincidən, üzük qolu da durub, zina qılışdan qorqadı olar. Nikahqə təsiri bolad deyidi. İkincidən, üyüqə kirəyəbkəndə üzüksüz kirişdən qorqadı, əyal bilən ortada məhəbbət kötərilib getədi. Mən şu üzük həm mənəsəni baylab duradı deyən nəsə bola deyən bolsa, bu şirik, kiçik şiriknin türüdür deyən əkən. Şəni üçün bu nəsələr qeyəm, gəpirib ötəyəbimizmə, şu xütbə nəmə gət? Əşhədu əllə